Gelecekte neler olacak? Wanga ölümünden önce Gedi'de bazı prognozlarına göre gelecekte insanoğlunu ağır günler gözleyir. Xərçəng xəstəliyinin tüğyan edəcəyindən tutmuş kommunizmin qayıtmasına qədər fikirlər deyən Wanga 2012-ci ildə qiyamət gününün qopacağını deyənlərdən fərqli olaraq bu faciənin baş verməyəcəyini bildirir. Onun öncə görməsinə görə dünyanın sonu 5079-cu ildə gələcək. Wanga nənənin gələcəklə bağlı proqnozları belədir. 2018-ci il dünyanın yeni süper gücü Çin olacaq. Güclü dövlətlər artıq zəif dövlət olacaq. Artıq bu hadisə baş verib. Çinin bir güclü silahı artıq ortaya çıxıb. Və hamı qorxuya salıb. Yer kürəsində qeyri-adi hadisələr yaşanacaq. Wanga'nın dediklərinə görə 2033-cü ildə qütbdəki buzlar əridiyi üçün yer kürəsində su səviyyəsi artacaq. Wanga nənənin dediklərinə görə 2043-cü ildə müsəlmanlar dünyanın hakimi olacaq. 2046-cı il orqan köçürülməsi ən bəsit iş olacaq. Təbiyyət yenidən canlanacaq. 2046-cı il. Bəli dostlar, bugünlük də videomuzun sonuna gəldik. Daha çox videoların gəlməsi üçün kanalımıza abunə olmağı unutmayın. Əgər videonu bəyənsəniz, like atmağı da yaddan çıxarmayın.